Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Efirdə günün nəbzi verilişidir. 5 oktyabr Beynəlxalq Müəllimlər Günü və ya tədris sistemində çalışan insanların peşə bayramıdır. Azərbaycanda isə bu tarix 1993-cü il oktyabrın 5-də rəsmiləşdirilib. Deməli, ölkəmizdə də bugün Beynəlxalq Müəllimlər Günüdür. Və bugünkü verilişimizi də məhz həmin tarixi hadisəyə həsr etmişik. Studiyaya dəvət etdiyimiz qonaqları təqdim etmək istərdim. Bizim qonaqlarımız Azərbaycan Dövlət Pedaqoji Universitetinin rektoru Cəfər Cəfərov, Azərbaycan Dövlət Pedaqoji Kollecinin direktoru Qulu Novruzov, filologiya elmləri doktoru professor Buludxan Xəlilov və əməkdar müəllim Zərfə Əliyev adına liseyin riyaziyyat müəllimi Ələddin Məmmədli. Hörmətli qonaqlar, xoş gəlmişsiniz studiyamıza və mən fürsətdən istifadə edib hər birinizi Beynəlxalq Müəllimlər Günü münasibətlə təbrik edirəm. Və Cəfər müəllim, istərdik ilk sualı sizə ünvanlayaq. Ümumiyyətlə, bildiyiniz kimi ölkədə tədris sistemi, pedaqoji hazırlıq və gənclərin hazırlığı ölkənin inkişaf strategiyasının əsas xəttidir, proqramın tərkib hissəsidir, önəmli tərkib hissəsidir və dövlət bu istiqamətdə konkret addımlar atır. Məsələn, bildiyiniz kimi, Cənab Prezidentin rəhbərliyi ilə bu istiqamətdə müxtəlif proqramlar, müxtəlif layihələr həyata keçirilir. Universitetlərin və eləcə də orta məktəblərin infrastrukturu yenilənir. Eyni zamanda, bildiyiniz kimi, hər il Cənab Prezidentin sərəncamı ilə tədris sahəsində çalışan insanlara fəxri adlar verilir, tərəqqi medalı verilir və elə yeri gəlmişkən, dünən Cənab Prezidentin sərəncamları ilə təhsil işçilərinin 61-nin tərəqqi medalı ilə təltif edildi. Eyni zamanda 2 nəfərə əməkdar elm xadimi, 59 nəfərə əməkdar müəllim, 1 nəfərə isə əməkdar bədən tərbiyəsi və idman xadimi fəxri adı verildi. Yəni, dövlət bu istiqamətdə öz fəaliyyətini, öz proqram xarakterli işini həyata keçirir və bilmək istərdik, bax, bütün bunlara cavab olaraq bugün Azərbaycanda pedaqoji potensialı necə qiymətləndirmək olar? Ümumiyyətlə, müəllimlərin imkanlarını bugün necə qiymətləndirmək olar? Öncə bundan başlayaq, zəhmət olmasa. Mən də hörmətli təhsil işçilərini səmimi qəlbdən təbrik eləmək istəyirəm. Bu gün bizim peşə bayramımızdır və bu gün biz Ulu Öndər Heydər Əliyevi yad elədik, ziyarət etdik, universitetdə geniş toplantı keçirdik və 20 minlik tələbəsi olan və minlərlə professor, müəllim heyəti, inzibati işçisi olan bir universitetin bu günə yanaşması da məhz dediyiniz o dövlət qayğısından bəhrələnir. Cənab Prezidentin sərəncamı əsasında onun təsdiq etdiyi dövlət proqramı var təhsil sahəsində və həmin o dövlət proqramına uyğun olaraq da islahatlar aparılır. Bu islahatların vacib tərkib hissəsindən biri də pedaqoji kadrların hazırlığıdır. Dediyiniz o infrastruktur, təhsilin məzmununun dəyişdirilməsi və s. o məsələlərlə yanaşı əsas işlərdən biri də bizim üzərimizə düşən əsas işlərdən biri də pedaqoji kadrların hazırlığıdır. Bununla bağlı islahatların tərkib hissəsi olaraq pedaqoji universitetə, müəllimlər universiteti, pedaqoji kollec, ondan əvvəl ona qoşulmuş sənaye pedaqoji kolleci, müəllimlər institutunun filialları və s. bunlar hamısı cəmləşdirilib. Yəni, bu hazırlığın bir optimallaşması, müəllim hazırlığının müəyyən optimallaşdırılması prosesi gedir. Biz indi bu prosesin içərisindəyik və bu baxımdan demək olar ki, hələ işlərin başlanğıc nöqtəsindəyik. Ancaq ki, tam əminliklə söyləmək olar ki, müəllim peşəsinə maraq kifayət qədər böyükdür. Şübhəsiz. Bunu mən bu ilki qəbulun nəticəsindən də deyə bilərəm. Ümumiyyətlə, ölkədə təhsilə maraqa maraq dəyişməkdədir. Keyfiyyət göstəriciləri vardır, bu az da olsa özünü göstərməkdədir. Lakin bu vacib olan bu tendensiyanı görməkdədir. Təhsil sahəsində dəyişikliklər tez bir zamanda baş vermir. Təhsil konservativ bir sahədir. Ona görə də burada olan o dinamika ümumi tendensiya haqqında təsəvvür yaratmağa imkan verir. Burada həm bütün ixtisas qrupları üzrə nəticələrin yüksək olması, həm deməli keçid balının aşağı salınmamasına baxmayaraq ümumiyyətlə nəticələrin yüksəlməsi, 200-dən çox bal toplayanların sayının təxminən 44% olması, bu keçən ilkinə nisbətən təxminən bir 4% artıqdır. Qəbul nə qədər oldu? Ümumi qəbulun sayı da artmaqdadır. Bizim universitetə təxminən 4000-ə yaxın qəbul oldu. Onların arasında
Yəni bu marağı göstərən faktorlardan biri, göstəricilərdən biri də odur ki, 117 nəfər 500-dən artıq deməli bal toplayıb. Ayrı-ayrı ixtisaslar üzrə mən indi ehtiyac olarsa onları da göstərə bilərəm ki, minimal keçid balı və maksimal keçid balı çoxalıb. Elə bəzi ixtisaslar var, məsələn, tarix ixtisası üzrə 100-dən artıq maksimal keçid balının artdığını görürük və s. Yəni, bu bir, digər tərəfdən sorğu keçirildi və sənədlərin qəbulu zamanı aparılan o sorğu zamanı. Sorğunun sualı nə idi? Bir sıra, orada yalnız bu məsələ deyildi, ancaq digər suallarla yanaşı, müəllim peşəsini siz sevərəkdənmi gəldiniz, yaxud da ki, sadəcə orada siyahıda yazmışdınız, hansısa ixtisaslara düşə bilmədiniz, gəlib bura düşmüşsünüz və s. Bu anonim sorğunun bu sualına cavab olaraq 70-80% ürəklərinin çağırışına əsasən bu peşəni seçdiklərini göstəriblər. Bura şübhəsiz ki, dövlətin apardığı, atdığı addımlar, o 500-dən çox bal toplayan tələbələrin xüsusi əlavə təqaüd alması, müəllim peşəsinə olan deməli o münasibətin dəyişməsi cəmiyyətdə müəllim peşəsinin müəyyən dərəcədə reabilitasiyası və bir sıra digər faktorlar öz rolunu oynayıbdır. Və eyni zamanda da hansısa bir dövrdən sonra insanların o həqiqət doğuran məqamlara qayıtması məqamı kimi də bunu götürmək olar. Yəni, müəllim nədir? İnsanlar artıq daha artıq dərəcədə dərk eləməyə başlayırlar ki, bu peşə olmadan, bu peşə müəllim və məktəb düzgün şəkildə öz işini görməyəcəksə, cəmiyyətin gələcəyi ilə bağlı çətinliklər yarana bilər. Yəni, Cəfər müəllim, əgər belə ümumiləşdirsək, bugün müəllim peşəsinə maraq artıb, bugün müəllim peşəsinə münasibət dəyişib. Artmaqdadır, bəli. O tendensiyanı biz müşahidə edə bilirik. Və müəllimlərin potensial imkanları əvvəlki illərlə müqayisədə kifayət qədər yüksəkdir. Belə deyə bilərikmi, yoxsa? Yüksəkdir məsələsini şübhəsiz bizim kifayət qədər bacarıqlı müəllimlərimizlə yanaşı, zəif müəllimlərimiz də var. Bu bir gerçəklikdir. Ancaq ki, bu islahatlar nədən aparır? İslahat yaxşı həyatdan aparılmır. İslahat ona görə aparılır ki, işi daha da yaxşılaşdırmaq istəyirik. Belə bir arzu var. Və bu islahatlar da uzun vədəli, uzun zaman tələb eləyən bir işdir. Nəticəsini, toxumu bugün səpirsənizə, bunun nəticəsi 10-15 ilə 20 ilə bilinə bilər. Ona görə ancaq o tendensiyalar onu göstərir ki, bu istiqamətdə gedən işlər müsbət istiqamətdə gedir və il-ildən də bu müsbət dəyişikliklər artmaqdadır. Təşəkkür edirəm Cəfər müəllim. Biz yenə də bu mövzu ilə bağlı müəyyən sualları sizə ünvanlayacaq. Qulu müəllim, istərdim Cəfər müəllimin toxunduğu məqamların davamını sizdən eşidək. Məsələn, Cəfər müəllim bildirdi ki, bugün müəllim peşəsinə maraq artıb. Təbii, müəyyən faktorları qeyd etdi, amma eyni zamanda sizdən eşitmək istərdi ki, bax, çünki peşəyə maraq artdıqca biz artıq daha inamla, daha nikbin dolu notlarla müəllim peşəsinin gələcəyi haqqında fikir yürüdə bilərik. Bax, bu peşəyə maraq konkret nədən irəli gəlir? Çox sağ olun, Rövşən müəllim. Əvvəla, fürsətdən istifadə edərək bütün müəllimləri, Azərbaycan müəllimini, təhsil alanları ürəkdən təbrik eləmək istəyərdim və müəllimlərimizə can sağlığı öz fəaliyyətində o şərəfli missiyanı yerinə yetirməkdə bol-bol enerji və uğurlar arzu edəyim. Və ikincisi, haqqında danışdığınız Cənab Prezidentin dünənki təltif sərəncamı ilə bağlı, bu bizim kollecindən də bağlı bir əlamətdar bir sənəddir. Çünki bizim kollecin iki nəfər müəllimi Cənab Prezidentin dünənki sərəncamı ilə fəxri adlar almışlar və fürsətdən istifadə edib. Təbrik edirik. Cənab Prezidentə də təşəkkürümüzü bildirir ki, bu müəllimlər sırasında müəllimlər Azərbaycan müəlliminə, o cümlədən bizim kollektivin müəssisənin əməkdaşları bu siyahıdan yer aldı. Və üzr istəyirəm, fəxri ada layiq görülənlərin biri Ələddin müəllim bizim studiyamıza əyləşib, ona da söz verəcəyik. Buyurun, siz fikrinizi bildirin. Təbii ki, bu təhsil haqqında, təhsilin missiyası haqqında danışdıqda biz istər-istəməz müəllim faktoru haqqında danışmalıyıq. Və hər bir xalq, hər bir millət qarşıya qoyduğu hədəflərə getdiyi yolda təhsil əvəz olunmaz, əlahiddə bir vasitədir, yoldur.
və xalqın, millətin, dövlətin uzaq perspektivdəki qoyduğu hədəflər, qarşıya çatacağı hədəflərdə təbii ki, təsirin mühüm rolu vardır. Bu mənada müəllimin daşıdığı missiyanın, xüsusilə də bugünkü müasir dünyada, 21-ci əsrin artıq biz 2-ci 10 illiyində yaşayırıq. Bugün müəllimlər, müəllim hansı vəzifəni yerinə yetirməlidir? Müəllim hansı mənəvi, pedagoji, elmi, yaxud praktik bacarıqlara və sərişlərə sahib olmalıdır? O, artıq bizi çox ciddi düşündürən bir məsələdir. Çünki bugün artıq bugünün müəllimi 20 il əvvəl, 15 il əvvəl, hətta deyərdim 10 il əvvəl olduğu kimi tədris edə bilməz. Çox sürətlə dəyişən bir dünyada yaşayırıq, xüsusilə də təhsil haqqında danışanda sol 2-10 illikdə dünya təhsilində çox ciddi, intensiv və proqnozlaşdırılmayan dəyişikliklər baş verir. Bu mənada biz Azərbaycan müəllimini bu proseslərə, bu intensiv dəyişikliyə psixoloji olaraq hazırlamalıyıq, elmi olaraq hazırlamalıyıq və burada mühüm bir cəhət vardır ki, müəllim artıq bugünün müəllimi, belə deyim, yeniliyi öyrənə-öyrənə yeniliyi öyrətməlidir. Bax, Qulum əmrə, mən üzrəm, sualımın kökündə deməz o deyanır ki, bax, o yeniliyə hazır olan müəllimlər yetişdirə bilirikmi? Məsələn, bax, pedagoji kollecin rəhbəri kimi. Nə deyə bilərsiniz bu barədə? Təbii ki, biz əgər... Bizim təhsilimizin gələcəyi məhz həmin kadrlardan asılıdır. Bəli, bəli. Onlar nə dərəcədə uğurla yetişməsindən asılıdır? Hörmətli Cəfər müəllim də qeyd olundu. Pedagoji, Azərbaycan Dövlət Pedagoji Universitetinin təhsil alanlar kontingentinə daxil olan belə deyim, tələbələrin bir 700 nəfəri də bizim kollecin payına düşür. Və nəzərə alsaq ki, bu kollecdə təhsil alanlar, yəni 11-ci sinif bazasında durur, daha çox 16 yaşından, daha aşağı yaş həddindən. Belə deyək, bunların dünya haqqında, həyat haqqında baxışlarının bir formalaşdığı bir yaş dövrünə təsəvvür eləyir. Və müəyyən mənada bizim şanslarımız biraz artıq ki, bunları daha yaxşı formalaşmaq, həyata baxışlarını, müəllim peşəsinin mahiyyətini, reallıqlarını bunlara çatdırmaq. Təbii ki, bugünkü gəncliyi, gələcəyin müəllimlərini biz fərqli metodika ilə, fərqli mühit ilə, fərqli reallıqlarla hazırlamağa məhkumuq. Və bu mənada mən deyim ki, Azərbaycan gəncliyi hazırda bizim belə qarşımızda auditoriyada olan gənclik təbii ki, bunların bu fərqliyinə biz varmalıyıq. Vara bilirik mi? Bəli, bəli, bəli. Bunun üçün biz təbii ki, müəllimimizi dəyişməliyik, özümüzü dəyişməliyik, özümüzü dəyişməkdən başlamalıyıq. Bəli. Və bütövlükdə dünyada təhsil paradigmaları tamamilə kökündən dəyişilmişdir. Bugün artıq maksimum bilik vermək fəlsəfəsindən optimal bilik vermə fəlsəfəsinə keçmişik. Biz əgər uşaqlarımıza təhsil, xüsusilə də sabahın müəllimlərinə maksimum beyinlərini porsiyalarla, biliklə doldurmağa hədəf qoyuruqsa, bu yanlış bir yoldur və biz belə deyim, onlara lazım olan ən zəruri məlumatların, ən zəruri bacarıqları öyrədib, eyni zamanda bu dəyişən, intensiv dəyişən dünyada hər gün baş verən dəyişikliklərə belə deyim, çox mütəhərrik reaksiya verə bilən nəsil hazırlamalı. Müəllimlər ordusu hazırlamalı. Öyrənməyi öyrətmək. Bəli, bəli. Yəni, o uşaqlara o istədiyi məlumatı müasir o resurslardan müəllimdən də daha artıq tez bir vaxtda götürə bilər uşağın o imkanları. Ancaq zəruri olan bilikləri hardan götürmək, hansı formada götürmək, yəni bundan sonraki, təhsildən sonraki dövrdə öz bilik və bacarıqlarını necə davam elətdirmək, artırmaq, yüksəltmək, çoxaltmaq, bu öyrənməyi öyrətmək metodikasıyla. Siz, mən çox üzr istəyirəm, yəni biz nə etməliyik bu barədə biz danışacağıq, amma aydın. Biz istərdik öncə bir real vəziyyətə varaq və istərdim, Bulutxan müəllim, sözü sizə verim, yəni real vəziyyəti necə qiymətləndirmək olar? Yəni biz qeyd etdik ki, pedagoji işdə uğur qazanmaq əsasən iki istiqamətdə aparılır, biri infrastruktur, digər isə kadr potensialı. İnfrastruktur var və dövlət hər il infrastrukturun daha da yenilənməsi, müasir tələblərə cavab verməsi istiqamətində kompleks addımlar atır. Amma bu infrastrukturdan 100% nəticə ilə istifadə edə bilən kadr potensialı olmalıdır. Bax, ümumilikdə ölkənin kadr potensialını necə qiymətləndirmək olar? Elədir. Təhsil elə bir sahədir ki, onun müəyyən komponentləri var, onlar bir-birini tamamlamalıdır. Güclü infrastruktur olmalıdır, dərslik olmalıdır, dərs vəsaiti olmalıdır, yaxşı müasir tələblərə cavab verən pedagog olmalıdır, öyrənmə istəyində olan şagird və tələb olmalıdır. Bunlar vacib şərtdir.
Mən deyərdim, yaxşı mənada təhsil, tədris bir müharibə meydanını xatırladır. Bu müharibə meydanının bir ön cəhbəsi var, bir arxa cəhbəsi var. Ön cəhbədə dayanan kimlərdir? Ön cəhbədə orta məktəbdə dayanan orta məktəb müəllimidir, ali məktəbdə dayanan ali məktəb müəllimidir və o ön cəhbənin tərəf müqabili orta məktəbdə şagirddir, ali məktəbdə tələbədir. Bir arxa cəhbədə var. Və o arxa cəhbənin içərisində mən infrastrukturu görürəm, mən dərsliyi görürəm, müasir təlim texnologiyalarını görürəm, yeni metodları görürəm. Biz keçmiş sovetlər sistemindən, o ideologiyadan ayrılmışıq. Özü də müstəqillik əldə edəndən sonra çoxlu təzadlarla qarşılaşmışıq, çoxlu ziddiyyətlərlə qarşılaşmışıq. Ona görə də bu proseslərdə təbiidir ki, keçmişdən yaxa qutarmaq, yeniliyə doğru getmək o qədər də asan olmuyor. Etiraf eləməliyik ki, infrastrukturlar yaranır, bölgələrdə orta məktəblər bərpa olunur, təmir olunur, yeniləri tikilir, müasir təlim texnologiyalarından təmin olunur, ən uzqar kəndlərdə belə internet sistemlərinə qoşulurlar. Yəni, bunların hamısı təhsilin müasir modern qurulmağının göstəricilərindən biridir. Ali məktəblərin özündə quruculuq işləri gedir, yenidən qurulur, bərpa olunur, auditoriya sistemi təkmilləşir, maddi texniki baza. Amma bilirsiniz necədir? Bunlar hələ azdır. Bu istiqamətdə çox işlər görmək lazımdır və xüsusilə bizim müəllimlərin böyük əksəriyyəti o sovetlər siyasətindən, ideologiyasından, məktəbindən çıxıblar. Biz keçmişdə yaxşı müəllim kimə deyirdik? Məsələ, ali məktəbdə o müəllimə yaxşı müəllim deyirdik ki, o professora, görkəmli professor deyirdik ki, o girirdi auditoriya öz fənnini girdiyi dəqiqədən sona qədər sinə dəftər deyirdi, nəzərə almırdı ki, o auditoriyadakı tələbə onu nə dərəcədə qəbul elədi, başa düşdü, anladı. Amma indi təhsil ayrı şey tələb edir. Bax, Cəfər müəllimin də dediyi odur. İndi individual yanaşma. İndi odur ki, söhbət ondan getmir ki, mən bütün biliyimi auditoriya aparmalıyam. Konkret mövzu ilə bağlı, ya o fənlə bağlı. Mən biliyimin o hissəsini aparmalıyam ki, o biliyimin hansı hissəsini mən oradakı auditoriya qəbul elətdirə biləcəm, öyrədə biləcəm. Yaxşı misal var, çox təkrarlanır. Deyir ki, balığı öyrətməyin yolunu, tutmağın yolunu öyrətmək lazımdır. Yəni, biz tələbiyə balığı tutmaq yəni, yolunu, elmi... Balığı tutub vermək lazım deyil. Tutmağın yolunu biz öyrətmək. Tələbiyə öyrətməliyik ki, konkret bir mövzu ilə bağlı. Bax, bu mövzunu hansı ədəbiyyatlardan, dərsliklərdən, resurslardan, internet resurslardan istifadə eləmək olar. Onun bir balaca yolunu, asan yolunu başa salıb, imkan yaratmalıyıq, onun özü geçsin, bunu tapsın. Bax, müasir təlim, müasir tədris bunu tələb edir. Yəni, müəllim içəridə hakim olub, mən nəyi bilirəm, sən bil, yox. Mən nəyi deyirəm, sən onu öyrən, yox. Mən sənə yol göstərirəm və sənə tərəf müqabili kimi baxıram. Sən tərəf müqabili kimi sənə inanıram, sən ged öz yolunu tap. Aydındır, İnan və etibar prinsipində. Gəlin, bax, bu məsələlərlə bağlı həm də Ələddin müəllimin fikrini eşidək. Çünki Ələddin müəllim iki dəfə ilin müəllimi seçilib. Eyni zamanda cənab prezidentin dünənki sərəncamı ilə Ələddin müəllim əməkdar müəllim fəxradına layiq görüldü. Təbrik edirik bu münasibətlə sizi. Ələddin müəllim, müasir müəllim necə olmalıdır? Təşəkkür edirəm. Öz təcrübənizi bizimlə bölüşün, zəhmət olmasa. Mən də bütün təhsil işçilərini bu peşə bayramı münasibəti ilə əvvəla təbrik edirəm. Müəllim kimdir? Yəni, bu sual çox səslənir. Bu barədə biz çox danışırıq. Mənə elə gəlir ki, müəllim birinci öz peşəsini sevən, peşəkarlıq səviyyəsi yüksək olan bir insandır. Amma bu, məsələn, mən riyaziyyat müəllimiyəm. Uşaqlıqdan riyaziyyat çox sevən olmuşam. Doğrudur, mən fikirləşirdim ki, çox məşhur bir riyaziyyatçı olmaq istəyirdim. Belə bir arzum var idi orta məktəbi qutaranda. Amma sonra mən universitetdə, Bakı Dövlət Universitetində təhsil alıb oxuyarkən, dünyadakı riyaziyyatçıları tanıdım, onların kitablarını filan oxudum. Başa düşdüm ki, mən o ranklı riyaziyyatçı ola bilmərəm. Və yeganə bəlkə də bu səhv idi, düz idi. Qəlbimdə qərar verdim ki, mən madam ki, o cür riyaziyyatçı ola bilmirəm, heç olmasam daha yaxşıdır və müəllimlik peşəsinə qayıtdım. Bu müəllimlik belədir. İnsan mütləq öz peşəsini sevməlidir, mütləq sevməlidir. Auditoriya peşəsini sevmədən girən müəllim yaxşı müəllim ola bilməz. İkincisi, o peşəkarlıq səviyyəsini daim artırmaqla məşğul olmalıdır. Məsələn, biz sovet vaxtı eşidirdik ki, hansısa sovet pedaqoqu deyir ki, müəllim əgər gündə bir buğda dənəsi qədər inkişaf etmirsə, o həmin gün pedaqoq kimi artıq ölmüşdür. Həmin gün pedaqoq kimi ölmüşdür. O hər gün öz peşəkarlığını artırmağa səy göstərməlidir. İkincisi, müəllim bu şagirdləri, uşaqları çox sevən bir insan olmalıdır.
Sonra bu müasir təlim texnologiyaları haqqında, metodları, üsulları haqqında çox danışılır son vaxtlar. Yəni bəzən görürsən ki, müəllimlər deyir ki, onlar hamısı boş şeylərdir. Mən elə necə bilirəm, dədə-babadan necə görmüşəm, mənə necə dərs deyiblər. Necə proqramla başlamış, amma o proqrama davam edəcəm. Belə də gedəcəyim, bunlar boş şeydir. Əslində isə belə deyil. Müəllim, yəni müasir müəllim yox, ümumiyyətlə əsl müəllim mənə elə gəlir ki, bütün bu yenilikləri hazır olmalıdır. Əgər danışırlarsa ki, belə olsa daha yaxşıdır. Əsl müəllim bir qulaq asmalıdır ki, bəlkə görüm düz deyirlər, bəlkə elə bir deyilənlər doğrudur. Yəni, bu yeniliklərə açıq olmaq lazımdır. Məsələn, bizim liseydə, mənim yadımdadır bir neçə il bundan qabaq, bu Koreyalılar, Cənubi Koreyalılar bir İKT otağı açmışdılar, bir xeyli də vəsait qoymuşdular dövlət hesabına, öz vəsaitləri hesabına. Onlar sonra bizə o təlim, o informasiya, kommunikasiya texnologiyalarından istifadə qaydalarını öyrədəndə, o hər gün seminara başlayanda bilirsiniz nə deyirdi? Deyirdi, bir daha təkrar edirəm ki, heç bir texnika hansı ki biz bura gətirmişik, canlı müəllimi əvəz edə və ondan üstün ola bilməz. Müəllim şagirdi, hər dəfə mən deyirəm buna, ana bətnində körpəsini hiss eləyən kimi hiss etməlidir. Amma bir şeyə etiraf etmək lazımdır, ədim, mən üzr istəyirəm. Yəni, müəllim müasir texnika ilə işləməlidir. Yox, şübhəsiz, baxın. Və öz biliyini məhz müasir texnikanın köməyi ilə, innovasiyaların köməyi ilə çatdırmalıdır. Və mən çox üzr istəyirəm, yenə də sizə qayıdacağım. İstərdim, Cəfər müəllim, sizin fikrinizi eşidim. Yəni, çünki ölkənin, belə deyək, kadr potensialının formalaşmasında birbaşa olaraq ali təhsil olacağı məhz Azərbaycan Dövlət Pedaqoji Universitetidir. Və istərdik sizin fikrinizi eşidək. Bax, ümumiyyətlə, müasir sabahın müəllimləri, onlara innovasiyalar necə aşılanır? Tədris prosesində, bax, necə istifadə edirsiniz innovasiyalardan ki, onlar da gələcəkdə öz tədris prosesindən, bax, bu müasir texnologiyalardan istifadə etsin. Bu barədə vəziyyət necədir bu istiqamətdə? Dediniz, o universitetin maddi texniki bazasının yaxşılaşdırılması ilə bağlı olan sualdır. Ondan da bağlı müəyyən işlər gedir və bu bir sonsuz bir prosesdir. O, inşallah onu da müəyyən qısa bir dövr çərçivəsində başa çatdırmağı biz planlayırıq. Mən bayaq deyilən bir məsələ ilə bağlı fikrimi bildirmək istəyirəm. Müasir dövr daima öz üzərində işləmək tələb edir. Yəni, məşhur bir filosofun təhsil sahəsi üzrə məşhur bir mütəxəssisdir. Onun dediyi belə bir fikir var ki, əgər sən qaldığın səviyyədə, indi olduğun səviyyədə qalmaq istəyirsənsə, yəni geriləmək istəmirsən, var gücündən, bütün qüvvənlə qaçmalısan. Yəni, məcaz mənada gündə kitab oxumalısan, dəftər. Nə bilim, özün üzərində işləyib inkişaf eləməz. Bu, həm tələbiyə aiddir, həm müəllimə aiddir. İnkişaf eləmək istəyirsənsə, ondan bir neçə dəfə artıq eləmək. Yəni, biz real olaraq aparıcı dövlətlərlə özümüzü müqayisə edərək bu sahədə, təhsil sahəsində boynumuzu almalıyıq ki, görəcəyimiz işlərimiz çoxdur. Ona görə də təhsil sahəsində çalışan insanların rahatlanmaq, arxayınlaşmaq, ay nə bilim, artıq mən bundan sonra nəyi öyrənəcəyəm, hər şeyi bilirəm, 50 ildir dediyim dərsdə filan, bu şeylərdən çox uzaq olmaq var. Daima öz üzərində işləyərək öz bilik və bacarıqları artırmaq və gücün çatırsa da şübhəsizdir onu həmin dediyimiz alətlər vasitəsilə insanlara, tələbələrə çatdırmaq. Çünki üzrə mən niyə o məsələyə toxundum? Müasir tədris prosesini innovasiyalardan kənar düşünmək qeyri-mümkündür. Şübhəsiz tədris. Ancaq bir məsələ var da, biri var formanı götürüb, mən dəfələrlə şahid olmuşam, deyək ki, müasir texnologiyalardan istifadə deyir, deyək, proyektorla teksti ora verib, oradan oxuyur. Yəni, götürüb belə oxumaq əvəzində, oradan oxuyur. Müasir şpaqatı belə deyək. Bu da texnologiya, yəni biz onun mahiyyətinə getməliyik. Bir insanlara, uşaqlara deyək ki, o prezentasiyaların qaydasını öyrətmək, ondan ötürü sən özün gərək onu biləsən, hansı formada onu təqdim eləmək, tezisləri qoyursan orada, yəni hansısa diaqramı qoyub onun üzərində şərh verirsən. Bu qalır bir qıraqda, tekst gedir orada, götürür, oxuyur. Yəni, biz xoşlayırıq bəzi hallarda mahiyyəti forma ilə dəyişdirməyi, ancaq şübhəsiz ki, auditoriyalar ən müasir avadanlıqla təhsil olunmalıdır və yer gəlmişdən bu sahədə də Pedaqoji Universitetdə böyük işlərə başlamış. Səfər müəllim, çox üzr istəyirəm. Buyurun, buyurun. Bəli, buyurun, buyurun. Burada bir məsələni qeyd etmək istəyərdim. Təhsil ideoloji birlik faktorudur. Eyni zamanda təhsil beynəlxalq rəqabət faktorudur.
Cəfər müəllimin toxunduğu bu fikirlərə əlavə olaraq, biz bu gün yeni nəsil azərbaycanlısını hazırlayırıqsa, yaxud sabahın azərbaycanlısını hazırlayırıqsa, Rövşən müəllim, bu, belə deyim, dünyada Azərbaycanı təmsil eləyə biləcək bir fərd olmalıdır, şəxs olmalıdır. Və bu gün dünyada daşına bilməyən bacarıqların qəbul oluna bilməyən belə bacarıqlar vardır ki, informasiya, kommunikasiya texnologiyalarından mükəmməl istifadə edə bilməyən, yaxud bu müasir mobil qurğuların mahiyyətindən, potensialından normal istifadə edə bilməyən gənc hazırlayırıqsa, nə qədər bilişi olsa da, deməli, biz öz missiyamızı normal yerinə yetirə bilməmişik. Yəni, o mənada bu məsələyə ikili faktordan baxmaq lazımdır. Biz peşəkar hazırlayırıq, biz mənəvi cəhətdən yetkin fərd Azərbaycanlı hazırlayırıq, eyni zamanda bu Azərbaycanlı, bu gənc sabah Azərbaycanı, Azərbaycan gəncliyini, Azərbaycan xalqını dünyada, yəni Koreyalı gənclə, Finlandiyanınla, Yaponla, Fransızla gənci ilə müqayisədə nə dərəcədə rəqabət qabiliyyəti? Qulməm, yəni deməyinizin arxasında özürsən, bu məqam deyilir ki, yəni əgər biz dünyaya çıxara biləcəyimiz kadr hazırlayırıqsa, ilk növbədə müəllim bu tələblərə cavab verməlidir ki, bu gənci hazırlaya bilsin. Baxın, bir neçə il bundan öncə bir beynəlxalq seminarda iştirak edirdim. Oranın o seminarı aparan bir şəxs əvvəl bir variant təqdim elədi. Sonra yekun olaraq onun dediyi, gəldiyi qənaət bundan ibarət idi ki, deyək ki, ən bacarıqlı bir mütəxəssis, bizim tutaq ki, universitetin yetişdirdiyi hansısa bir sahə üzrə də, deyək ki, fizika sahəsində görkəmli bir mütəxəssis kimi ortalığa çıxır. Bu insan, yəni bilik və bacarıqların vəhdətindən söhbət edir. Bu adam əgər gedib haradasa, deyək ki, hələ bir gündəlik peşə fəaliyyətini qoyaq bir qırağa, gedib özünə bir bilet ala bilmirsə, yaxud məsələn bir bank hesabı aça bilmirsə, nə bilim axı, harasa getməkdən ötürü ən optimal yolu müasir texnologiyalar vasitəsilə aydınlaşdıra bilmirsə, bu əlsiz ayaqsız qalır və onun o biliyindən, bacarığından da o qədər fayda olmur. Yəni, müasir dövrdə, dediyimiz o əvvəlki dövrdə qürrələnirdik, ensiklopedik biliyə, o malik insanlar, hər nəyi deyirsən bilir, eləyir. Ondan daha artıq dərəcədə praktik bilik və bacarıqlara malik tətbiq oluna bilən, öz biliyini də lazım olan sahədə tətbiq eləyən, özünü çox da artıq biliklərlə yükləməyən, çünki lazım olan məqamda istənilən vaxtı texnologiyalar vasitəsilə o bilikləri əldə eləmək, sadəcə onlardan düzgün istifadə eləməyi bacaran insanlar və bunu da özünün tələbələrinə öyrədə bilən insanlara ehtiyac. Əslində, Cəfər müəllim, bir məqamı mən qeyd edim, üzr istəyirəm, Bulutxan müəllim. Yəni, Azərbaycanda kifayət qədər müəllim potensialı var və bu istiqamətdə işlər görülür. Sadəcə olaraq, bizim söhbətimizin istiqaməti ona doğru yönəlib ki, biz müasir müəllimlə danışırıq. Yəni, müasir müəllim necə olmalıdır? Müasir müəllim hansı tələblərə cavab verməlidir? Və hansı keyfiyyətlərə malik olmalıdır? Siz, Bulutxan müəllim, bir fikrinizi bildirin, daha sonra... Mən nəyi demək istəyirəm, elə Cəhər müəllim deyilir fikrin davamı olaraq. Bax, elə tamaşaçılar da seyir edirlər. Bu İKT-dən istifadə bir dəb xarakteri almasın, mən istəyirəm. Yəni, hər dövrün özünün tələfləri olub. O tələflər zaman-zaman dəyişib, qalan meyyarlar, dəyərlər qalıb. Müəllimin nəzəri hazırlığı olmalıdır. Amma müəllim elə başa düşməməlidir ki, onun nəzəri hazırlığı olmamalıdır. Hər şeyi İKT-nin, yəni informasiya, kommunikasiya, texnologiyalarının ixtiyarına buraxmalıdır. O mətnləri elə divarda göstərməklə işini qurmalıdır. Əsla, müəllim sadəcə olaraq müasir müəllim. Elə bir dövrdə yaşayır ki, informasiya əsridir. Bir gün ərzində biz hətta belə kitab oxumasaq belə, evimizdən işə gələnə qədər yüzlərlə bizdən asılı olmayaraq informasiya beynimizə daxil olur. Radio ilə, avtobusda, əl telefonunda, küçədə və s. İndiki insan informasiya borluğu içərisində çaşıb qalır. Ona görə, İKT ona görədir ki, müəllim, hər faktı beynində əzbərçiliyə çevirib saxlamasın. Onu İKT vasitəsilə təqdim eləsin, amma faktın arxasında dayanan nəzəri şərhi verə bilsin. Ona görə mən nədən narahatam, bunu demək istəyirəm. Mən görürəm, bəzən cəmiyyətdə belə bir əhval oraya yaranıb. İKT-di mahiyyətinə varmadan elə hamı informasiya, kommunikasiya texnologiyalarından istifadə eləsin.
Biz yəni biliyimizi, dünya görüşümüzü, bacarığımızı bütövlükdə onun ixtiyarına verə bilmərik. Ondan nə zaman istifadə edəcəyimizin mahiyyətini bilməliyik. Hər bir mövzunun hədəfi var. O konkret hədəfi biz göstərməliyik İKT ilə. Ulxan bəy, mən istərdim məsələyə bir qədər kompleks yanaşaq. Yəni sırf belə deyək, informasiya kommunikasiya texnologiyalarından istifadə və müasir müəllimliklə bağlı öz söhbətimizi yekunlaşdırmayaq, yəni çərçivəni daraltmayaq. Sadəcə olaraq bir məsələ var. Məsələn, hər bir sahənin proqramı var. Hər bir sahənin fəaliyyət strategiyası var və cənab prezident sentyabrın 15-də bilik günündə çıxışı zamanı bu gün müəllimin üzərində hansı vəzifələr düşür? Müəllim necə bir Azərbaycan vətəndaşı yetişdirməlidir? Bu barədə konkret göstərişlər, konkret tapşırıqlar və konkret tövsiyələr verdi. Mənim sualım nədən ibarət? Yəni bu gün sizin fikrinizi eşidək. Yəni müəllim öz fəaliyyətini necə qurmalıdır? Müəllimin məsələn etik davranış kodeksi, müəllimin tutaq ki, nəzəri bilik səviyyəsi, müəllimin praktik bilik səviyyəsini özündə əks etdirən toplumlar mı deyək, proqramlar mı deyək, metodik vəsaitlər mi deyək, var mı? Biz müəllimlərin bayaq peşə kompetensiyalarının zəruri olması haqqında danışırdıq. Amma müəllimlik eyni zamanda bir mənəvi missiyası olan peşədir. Müəllim öz vicdanlı münasibəti ilə, müəllim gənc nəslin tərbiyəsi ilə məşğul olur. Belə bir deyim var ki, gələcək gənclər isə müəllimlərin əsəridir. Beləliklə, əslində, müəllimlər gələcəyi yaratmış olurlar öz fəaliyyətləri ilə. Yəni, gənc nəslin təkcə təhsili ilə məşğul olmuruq ki, onların tərbiyəsi ilə, milli mənəvi əxlaqi dəyərlər ruhunda tərbiyə olunması da müəllimlərin üzərinə düşən mənəvi missiyadır. Müəllim həm də bunu bacarmalıdır. Bunun üçün müəllim öz dürüstlüyü ilə, vicdanlı münasibəti ilə, yəni statusundan istifadə edib auditoriyada şagirdi aşağılamaması ilə, ona bərabər hüquqlu tərəf müqabil kimi baxaraq, bu millətin gələcəyi kimi baxaraq, yəni belə bir münasibət sərgiləyərək onun şəxsiyyət kimi formalaşmasına nail olmaq olar. Yəni, bir tərəfdən savadlandıracaqsınız, öyrənməyi öyrədəcəksiniz, ona verdiyiniz biliklərin həyatda ona nədən ötürü lazım olduğunu tətbiqlərini göstərəcəksiniz. Tamamilə doğru söylədilər bayaq ki, bəs bu nəzəri biliklərlə lazımsız yerə onun beynini yükləməyə ehtiyac yoxdur. Yəni, bu verilən biliklərin hansı həyatı bacarıqlar aşıladığı ona çatdırılmalıdır və paralel olaraq da onun bir mənəvi, əxlaqi keyfiyyətlərinin formalaşması üçün müəllim fəaliyyət göstərməlidir. Bu isə müəllimin dürüstlüyü ilə, vicdanlı münasibəti ilə, özünün milli mənəvi dəyərlərə sadiq münasibəti ilə bir nümunəyə çevrilməlidir. Yəni, müəllimin şəxsi fəaliyyəti şagird üçün məncə bir nümunə olmalıdır. Bax, o prinsipləri özündə əks etdirən kodekslər deyək və yaxud da müəyyən proqramlar mı deyək? Müəllimlik peşəsinin əxlaq, etik davranış qaydaları haqqında cənab nazirin bir neçə il bundan qabaq çox uzaq vaxt deyil, təsdiq elədiyi bir... Sırf etik kodeks yox, ümumiyyətlə, müasir müəllim necə olmalıdır? Bax, bu istiqamətli müəyyən proqramların hazırlanması, buna ehtiyac var Cəfər müəllim. Müəllimlik peşəsinin, üzr istəyirəm Cəfər müəllim, Azərbaycanda müəllimlik peşəsinin standartları hazırlanır mənim bildiyimə görə. Standartlar, yəni belə deyək də, biz kimi müəllim adlandıraq, amma indi ilə kim dərs deyir, biz ona müəllim deyirik də. Amma sonra da başlayırıq ki, əlbəttə, müəllimlik peşəsinin standartları hazırlanacaq. Amma ümumiyyətlə, bu olsa da, olmasa da, vaxt ilə 2-ci dünya müharibəsi qutarandan sonra Azərbaycanda müəllim, belə deyək, ehtiyac yaranmışdı müəllimlərə və yox idi ixtisaslı kadrlar. Orta məktəbi yaxşı oxuyan şagirdləri, biz bunu böyük nəsillərdən eşidirdik. Yadımızdadır ki, eşidirdik, deyirdilər ki, onları saxlayırlar məktəbdə, deyirlər, müəllim işləyin, sonra sizi göndərərik iki illik texnikumda. O həmin dövrlərdə. Baxın, onların içərisindən çox yaxşı müəllimlər çıxırdı sonra. Bilirsiniz, davranışı ilə nümunə, şagirdə şəxsiyyət kimi yanaşması ilə nümunə, özünün milli, bu millətin yaxşı dəyərləri var, ona sadiqlik nümunəsi göstərməsi ilə, bəşərilik, insanpərvərlik, nə desəniz, ictimai dəyərləri şəxsi üstün tutmaq, şəxsi mənfəəti ictimai mənafədən aşağı tutmaq nümunəsidir o insanların çoxu. Bəzən mənə elə gəlir ki, müəllimlik belə demək də olmaz ki, elə konkret filan institut müəllim yetişdirir. Bu müəllimlik insanın fitrətində olur. Məsələn, elə insanlar var ki, 17 yaşında auditoriya buraxa bilərsiniz ki, bildiyiniz bir şey haqqında uşaqlara bir dərs keçəcəksiniz. Siz görəcəksiniz onu o qədər maraqlı eləyəcək ki, o prosesi, o dərs prosesini o qədər maraqlı edəcək, siz təəccüblənəcəksiniz ki, belə bir gənc. Yəni, insanın fitrətində müəllimlik olmalı. Aydındır. Buyurun, Cəfər müəllim, buyurun. Məsələyə mən biraz daha geniş yanaşmanın tərəfdarıyam. 25 illik müstəqillik tariximiz vardı. İndi ölkə yeni bir inkişaf mərhələsinə qədəm qoymaqdadır.
ölkədə gedən islahatlar, bu yaxınlarda olan konstitusiyayla bağlı olan dəyişikliklər, bundan sonra hələ aparılacısı gözlənilən islahatlar, o cümlədən bu sahənin, bu peşənin deməli işçilərindən də öz işlərini sahmana salmağı tələb eləyir. Yeni inkişaf mərhələsi bizim qarşımızda da yeni çağırışlar qoyur. Yəni yeni məsələyə yeni cəhətdən yanaşmaqla, yəni köhnəni inkar eləyib yeni mərhələyə çatmaq yox, işimizə vicdanla yanaşmaq tələb edir. Mən bəlkə biraz cürültülü səslənəcək bu fikir, deyərdim ki, bu dəqiqə təhsil sahəsi, müəllim məsələsi, orta məktəbdə tədrisin keyfiyyətinin yüksək standartlar səviyyəsinə qaldırılması məsələsi ölkənin milli təhlükəsizlik məsələsidir. Çünki ölkənin inkişafı kadrlarla bağlıdır. Kadr da məktəbdə yetişir. Ondan sonraki inkişafı ali məktəbə gəlir, orada konkret peşələrə yiyələnir və s. Ancaq ki, kökü həmin o vətənpərvərlik də, peşəkarlıq da, bilik, bacarıq hamısı da məktəbdə qoyulur. Ona görə bu məktəb məsələsinə qayıtmaq bizim, deyək ki, pedagoji universitet olaraq bizim üzərimizə çox böyük məsuliyyət qoyur ki, o insanlar burada yetişirlər. Bu, eyni zamanda da bir cəmiyyətin məsuliyyətidir. Bax, bunu da mən demək istəyirəm. Təhsil məsələsi yalnız təhsilə aidiyyatı olan insanların məsələsidir. Bax, elə o məsələyə istəyirik toxunaq. Cəfər müəllim, qulum əmsərdim sizin fikrinizə işidə. Yəni, Cəfər müəllim çox önəmli bir məqama toxundu və bir daha qayıtmaq istəyirdim sentyabrın 15-dən cənab prezidentin çıxışına. Orada cənab prezident qeyd etdi ki, əslində, hər bir təhsil ocağı milli ruhda Azərbaycan vətəndaşı yetişdirməlidir və bu istiqamətdə ailə də, məktəb də vahid bir orqanizm kimi çalışmalıdır. Bax, bugün məktəb və yaxud da belə deyək, müəllim-valideyn münasibətləri sizi qani edirmi? Yəni, bugün valideynlərin tədris prosesində iştirakı, rolu necədir? Və yaxud da, bax, buradan birbaşa olaraq valideynlərə müraciət edə bilərsiniz. Onlar nə etməlidirlər? Təsadüfü deyildir ki, Rövşən müəllim, cənab prezident tərəfindən də təsdiq olunmuş Azərbaycan Respublikasında təhsil inkişafı üzrə dövlət strategiyasında səriştəli valideyn bir anlayışı gətirildi. Azərbaycanda yeni bir belə anlayış gətirildi. Bu terminin gətirilməsi, ümumiyyətlə, bu səriştəli valideynin formalaşmasının özü zərurətdən irəli gəlir. Azərbaycanda artıq 8 ildir ki, orta təhsildə yeni məzmun tətbiq olunur. Yəni, belə deysək, bilik yönümlü təhsildən səriştə yönümlü təhsilə keçid bu transfer bir nəzərdə tutan bir məzmundur. Və təəssüflər olsun ki, bu yeni məzmunun tətbiqi ilə bağlı, müasir təhsil standartları, müasir təhsil alanların peşəkar yüksək səviyyədə hazırlanması üçün valideyn fərqli missiya daşımalıdır. Bax, hansı missiyanı daşımalıdır? İndikindən daha çox fərqli olaraq bu, bəli, valideyn, şagird, məktəb bu üç bucağında, müəllim üç bucağında valideyn çox ümumdə bir missiya daşıyan tərəfdir. Və təsadüfü deyildir ki, Təhsil Nazirliyi tərəfindən də bu sahədə aparılan eksperimental araşdırmalar onunla göstərdi ki, bəli, valideynləri təhsilli olan ailələrdə uşaqların belə deyim, təhsil göstəriciləri fərqli kriteriyalar ortaya qoyur. Yəni, bugün artıq valideyn sadəcə olaraq oğlum dərsindən neçə aldın, qızım bugün nə keçdin suallarının cavablandırmağından öz missiyasını bitirə bilməz. Bugün valideyn, bugün artıq bugünkü təhsilinin hədəflərini bilməlidir. Bugünkü təhsildə baş verən dəyişiklikləri izləməlidir. Ona görə də bu mütəmadi olaraq kütləvi informasiya vasitələrində də təhsilə olduqca daha çox yeri ayırmaq lazımdır. Təhsildə baş verən bu təhsil prosesində baş verən bu islahatların mahiyyəti ictimaiyyətin bütün təbəqələrinə çatdırmalıdır. Bugünkü valideyn fərqli valideynlik səriştəsinə məşğul sahib olan valideyn olmalıdır və heç təsadüfü deyil ki, dünyanın bir çox ölkələrində biz araşdırdıq, yaxşı valideynlik barədə təlimatlar hazırlanıbdır. Belə bir işlər də indi aparılır, ümid eləyirik ki. Yəni, yaxşı valideynin fəaliyyət proqramı. Bəli, valideyn nəyi bilməlidir? Uşağın dərsi ilə necə maraqlanmalıdır? Psixoloji durumu ilə necə maraqlanmalıdır? Onun yaş fiziyologiyasına uyğun olaraq hansı prosesləri izləməlidir və s. Gəlin birbaşa praktikaya söykənək. Mən bu Ulxan müəllimə sual verəcəm, amma istərdim, Ələddin müəllim, birbaşa olaraq, yəni auditoriyaya girən bir müəllim kimi və iki dəfə ilim müəllimi seçilmiş bir insan kimi. Ümumiyyətlə, siz valideynlərlə işinizi necə qurmuşsunuz? Bilirsiniz, belədir məsələ. Elə valideynlər var ki, onlar aktivdirlər.
Azərbaycanda belədir, ümumi ictimai fikir belədir ki, hamı istəyir ki, övladı ali təhsil alsın. Mən elə gəlir, burada yanaşmada bir yanlışlıq var. Yəni ki, bizdə hamı istəyir övladı ali təhsil alsın. Ona görə orta məktəb bitirənlərin demək olar 90%-dən çoxu ali məktəblərə sənəd verir. Amma əslində isə bu real deyil. Bunun elmi, psixoloji əsası mənə elə gəlir yoxdur. Bu hamı da heç ali təhsil almalı deyil. Mən dünya çox ölkələrini filanı tanımıram, gəzməmişəm, görməmişəm, bilmirəm, amma mənim müşahidələrimdən belə gəldiyim dəqiq qənaət bundan ibarətdir ki, hamının da ali təhsil almasına ehtiyac yoxdur. Valideynlərin arasında aparılmalı ən böyük maarifləndirmə işi ondan bağlı olmalıdır ki, Azərbaycanda peşə məktəblərinin böyük şəbəkəsi yaradılmalıdır. Əmək bazarında hansı peşələrə böyük ehtiyac varsa onlar müəyyənləşməlidir. Valideynlər inandırılmalıdır ki, siz övladınızın hamınızın kütləvi şəkildə ali təhsil alıb, sonra nə olacaq? Çünki Azərbaycanda nə qədər hüquqşünas var, yəqin ki, bilirsiniz. İnanırsınız ki, əmək bazarında olan tələbdən qat-qat çoxdur. Valideynlərin arasında birinci bu aparılmalıdır. Valideyn inanmalıdır ki, səmimi şəkildə onun övladı məktəbdə 9-cu sinifə qədər həyati bacarıqlara malik olan səviyyədə təhsil alır. Sonra o, sevdiyi, bəyəndiyi bir peşə üzrə təhsilini peşə məktəbində də davam etdirsə, bu faciə deyil. Amma sonra yerdə qalan yəni şagirdlər, hansı ki, biz ona tam orta təhsil pilləsi deyirik, ora adlayan şagirdlərin valideynləri bəli. Müəllimin dərslərində də gəlib otura bilərlər. Valideynlərin Azərbaycan məktəbi ilə əlaqələri o qədər də yəni istənilən səviyyədə deyil. İstənilən səviyyədə deyil. Bax, biz əslində qalanda yəni, bunu da başa düşmək olar. Müəllimlikdən danışdıq, amma eyni zamanda bizim artıq söhbətimizin istiqaməti getdiyi pedaqoji işin daha keyfiyyətli qurulmasına və əslində belə də olmalıdır. Çünki biz pedaqoji işin uğurlu olmasına bütün məsuliyyəti müəllimin üzərinə yıxa bilmərik. Burada valideynlərin və ictimaiyyətin çox böyük rolu var. Burada eyni zamanda müasir bazara diktə edən sahibkarların da çox böyük rolu var, eləmi? Bulutxan müəllim, istərdim, bax, o fikri sizdən eşidək. Yəni, müasir dünya, qlobal, belə deyək, yəni, təcrübədə belədir ki, sahibkarlar və yaxud müəyyən iş adamları birbaşa olaraq ali təhsil ocaqlarına, hətta məktəblərə belə orta təhsil müəssislərinə sifarişlər verir. Bunun özü də haradasa pedaqoji işdə keyfiyyətin artmasına səbəb olan məsələlərdən biridir. Təhsil elədir, tamamilə haqlısınız. Təhsil milli strateji maraq dairəsində olan bir sahədir. Amma bu bizim əl qolumuzu bağlamamalıdır ki, bu milli strateji maraq dairəsindədirsə, burada dünyəvi olmayasın. Belə deyil. Burada aparıcı rol oynayır ki, milli dəyərlər, milli ölçülər, milli prinsiplər üstün olsun. Amma bu milliliyin içərisində dünyəvilik, bəşərilik və s. əlavə olunmalıdır. Çünki indi dünyada sərhədlər götürülür. İndi kadrlar dünya üçün hazırlanır. İndi artıq keyfiyyətli kadr təkcə Azərbaycanda yox, dünyanın hər yerində işləyə bilər və bizim görürsünüz nə qədər istedadlı övladlarımız gedir xaricdə təhsil alırlar, magistratura təhsili, doktorantura təhsili. Ona görə də biz təhsilə bu cür yanaşmalıyıq və təhsili belə başa düşmək olmaz ki, təhsil yalnız pedaqoji sahədə olan müəllimlərin çiyinləri üzərində olmalıdır. Təhsil cəmiyyətin hər bir fərdinin maraq dairəsində olmalıdır. Məsələn, mən belə fikirləşirəm ki, o dünyanın ən sivil universitetləri, öndə gedən universitetləri, onların büdcələrinin zəngin olmağının çoxlu əsasları var. Bir əsası da ondan ibarət ki, oranın məzunları o universitetlərə maddi cəhətdən kömək edirlər. O universitetlərdə müəyyən layihələr hazırlayırlar, müəyyən təqaüdlər təsis edirlər, maddi texniki bazanı gücləndirirlər. Və bizdə bu məsələlər niyə olmasın? Ona görə də mən elə gəlir ki, pedaqoji sahədə yaxşı kadrların hazırlanması üçün cəmiyyətin hər bir fərdinin düşüncəsinə keçirtmək lazımdır ki, təhsil hər bir kəsin maraq dairəsindədir. Və bir də və bu istiqamətdə mən istəyərdim çox ciddi işlər keçsin. Azərbaycanda hər bir ali məktəbi qutaran kifayət qədər iş adamları var, nüfuz sahibləri var. Onlar bu işlərə kömək eləməlidirlər, layihələrlə kömək eləməlidirlər, təqaüddə təhsis eləməlidirlər. Bunlar mənə elə gəlir ki, həm təhsilə marağı artıracaq, həm təhsilin infrastrukturunu zənginləşdirəcək, həm müəllimləri stimullaşdıra biləcək, həm universitetin imicini artıra biləcək, həm universitetin büdcəsini zənginləşdirə biləcək. Yəni, təhsil təkcə dövlətin maraq dairəsinə çevrilməməlidir. Mən bununla bağlı
Mən cəmiyyətin məsuliyyəti deyəndə biraz başqa tərəfini nəzərdə tuturdum. Ancaq ki, o cümlədən bu biznesin sosial məsuliyyəti deyilən bir məsələ var. Bultxan müəllimin dediyi bu. Bununla bağlı mən özüm konkret şahidi olmuşam zamanında. New York Universitetində olarkən orada məsələn oranın möhtəşəm bir kitabxanası var. İnsan içindən girəndə çıxmaq istəmir. 10 milyon dollarlarla onun qiyməti var. Adını Bob's Library qoyublar. Nədən? Çünki oranın Bob's adında bir məzunu olubdur. Qutarandan sonra sərvətə malik olandan sonra, varlanandan sonra gətirib orada kitabxananı tikib. Bu tipli işlər həyata keçirilir. Və çox sevindirici bir məsələdir. Bu yaxınlarda mən bir şahidə olduğum özümüzlə bağlı olan bir məsələdir. Həmin bu bunun bir konkret necə deyərlər, misalını gördüm. Bu yaxınlarda mənim tanımadığım bir nəfər təqdim elədi. Tanıdığım bir insan bir başqa adamla yoldaşla gəlmişdi. O həkimdir. Həkim körpə uşaqları lal və kar uşaqları, körpəlikdən doğulmuş uşaqları müayinə nəticəsində öyrənirlərsə onları müalicə eləyib o xatadan, o bəladan qutara bilirlər. Ancaq onun davamı bizim korreksiya edici təlim adlanan bir ixtisasımız var. O ixtisasın mütəxəssisləri tərəfindən aparılmalıdır. Bu insan gəlib dedi ki, neçə dənə kitablar tərcümə elətdirmişəm. Xaricdən 14 kitabı konkret tərcümə, bu yaxınlarda onları çap elətdirib bizə bağışlayacaq. Həmin o fakültədə 2 dənə laboratoriyanın yaradılmasını dəstəkləyir, gəlir onu yaradır. Xaricdən mütəxəssislərin gəlib burada dərs keçməsinə, bizim bu uşaqların xaricdə gedib təcrübə keçməsinə, bunun arxasında bir şübhəsiz ki, bir biznes marağı da durur ki, mən bu işimi gördükcə bunun davamı olmalıdır. Davamını aparmaqdan ötürü yaxşı mütəxəssislər olmalıdır. Ancaq ki, bu arxa planda durub. İlk olaraq bu insan bizə kömək eləmək istəyir. Bu nə gözəl. Özdə ki, biz orada bunu kiçik bir həcmdədir də o ixtisas. Əgər biz bu işləri görə biləcəksə və bunun nəticəsində də mən sizi inandırıram ki, bizim universitetin bəlkə ən populyar ixtisaslarından biridir. Çünki həqiqətən vacib olan bir şeydir. İhtiyac olan bir şeydir. Bu tip nümunələr çox olmalıdır. Cəfər müəllim, üstəlik ümumiyyətlə siz bir məqama toxundunuz. Əslində qalanda pedaqoji işə siz sosial dəstək dediniz. Pedaqoji işə eyni zamanda biznes dəstəyi var və nəyə nail olmalıyıq? İstərdim, elə deməm, sizin fikrinizə işləyən məsələ ilə bağlı. Nəyə nail olmalıyıq? Yəni, auditoriyadan kənar dərslərin keçirilməsi və bu istiqamətdə saatların daha da çoxaldılması. Bu, eyni zamanda pedagoji işə marağı artıracaq, eyni zamanda təhsilə marağı artıracaq. Elə deməm, müəllim. Yəni, bu istiqaməti düşünürük ki, yəni, çünki beynəlxalq təcrübə də bunu deməyə əsas verir. Dünya praktikasında da belədir ki, auditoriyadan kənar dərslərə daha çox üstünlük verilir. Yəni, nə nəzərdə tutursunuz? Yəni, praktik işlər, məsələn, deyilən nəzərənin praktikada tətbiqi. Əlbəttə, o bizim ən axsayan yerlərimizdən biridir. Ümumiyyətlə, təhsilin inkişaf etdirilməsində bu müəllim, pedagoji kadr, heyət, yəni faktoru məsələnin bir tərəfidir. Təhsilin məzmunu da, yazılan dərsliklər də, o infrastruktur da, bütün bunlar kompleks şəkildə həllini tapmasa, təhsil elə deyək ki, müəllim faktoruna yapışıb təhsil inkişaf elətdirməkdə qeyri-mümkündür. Bəli. Yəni, təhsilin məzmunu nə öyrədəcək, nədən ötürü öyrədirik bunu, bu hansı həyatı bacarıqlara xidmət edir, necə öyrədirik, onda necə müəllim də üzərində çalışacaq. Yəni, bütün bunlar və nəhayət müəllim, bütün bu kompleks şəkildə bu məsələyə yanaşmaz ki, bu dövlət strategiyasında belə də nəzərdə tutulub. O ki, qaldı, bizdə ümumiyyətlə nəzəri materiallarla uşaqları çox yüklüyürük. Bizim təhsilin məzmunu elədir ki, mən söhbət gedir orta ümumi təhsildən. Həqiqətən uşaqlar orta ümumi təhsildə çox yüklənibdir. Yəni, bu müəllim kimi bunu etiraf edirsiniz. Əlbəttə, bunu mən dəfələrlə deyirəm, auditoriyada deyirəm, mən bunu qəsdən uşaqlara deyirəm ki, siz necə düşünürsünüz? Mən maraqlıdır görürüm, onların müşahidələri, mənim müşahidələrimlə üst-üstə düşür. Onlar çox məmnun qalırlar ki, məlum, siz nə yaxşı bunu deyirsiniz? Bəs nə etməliyik? Bəzən mən onlara deyirəm ki, siz bizim zəmanəmizin gerçək qəhrəmanlarsınız. Biz müəllimləri 20 nəfərlik auditoriyalara yığıb belə bir rejimə salsaq, biz buna dözməliyik. Çünki həqiqətən bu belədir. Yəni, mən o kitablarla, ümumiyyətlə, orta məktəbdə fizika, kimya, bu fənlərdə çox sevdiyim üçün, uşaqların da orta məktəbdə oxuduğu üçün tez-tez maraqlanıram. Bu dərəcədə nəzəri yükləmək olmaz. Onun praktik hiss etməsi lazımdır. Siz təsəvvür edirsiniz, bayaq biz İKT-nin rolu haqqında danışırıq. Məsələn, müəllim, fizika müəllimi auditoriyada atomun yaxud molekulun quruluşu haqqında danışır.
7-də ya 8-də ya 9-da oxuyan uşaq bunu necə başa düşə bilər? Amma o İKT-nin vasitəsi ilə onu canlandıranda, çünki o gözə görünməz bir dünyada, onu canlandıranda bəyəxud o çox, çox aydın təsəvvür yaranır. Əyanilik çox vacib məsələdir. İKT-nin ən böyük vəzifəsi əyaniliyin təmin olunmasındadır. Biz yaddaşa əsaslanan təhsildən imtina haqqında çox danışırıq, amma situasiya elə gətirib ki, əzbərlə, yadda saxla, yadımdan çıxdı, amma yaradıcı təfəkkür, riyaziyyat yaradıcı təfəkkür üçün, yaradıcı təfəkkür riyaziyyat deyil, çox var. Bu bütün fənlər. Bütün fənlər yaradıcı riyaziyyat bir söz deyə bilərəm. Buyurun. Bəlkə biraz düzgün səslənməz. Ancaq ki, mən düşünürəm ki, bu dəqiq elmlərdə biz yeni nəsə kəşf eləməli deyilik, yeni ədəbiyyatsa da yazası da deyilik. Dərsliklər, dünyada aprobasiyadan keçmiş dərsliklər götürülüb tərcümə olunmalıdır. Və bizə mən praktik tərəfindən üstünlük vermək lazımdır. Yəni deyilən o deyilən Şəhər müəllimə 100% məsələ. Mən hətta bir neçə ilə qabaq. Praktik məsələlər öz yerində. Şübhəsiz onu bunlar ilə tək o deyil. Muzeylərə aparırlar. Balaca uşaqları dəfələrlə görmüşəm. Muzeydə böyük muzeylərdə oturublar balaca-balaca uşaq. Hərəsi dizin üstündə qoyub bir şəkil çəkir. Uşağa onları o şeyləri aşılamaq lazımdır. Yaxud da ki təbiət muzeyləri var ki, gedir orada balığın quruşun, quşun quruşuna. Bunlar öz yerində. Ancaq ki dərslik məsələsinə gəliriksə, qəti şəkildə bir dəfə qərar verilməlidir ki, biz ona görə yox ki, biz istedadsızıq. Ona görə ki, bununla bağlı çox böyük dünya mərkəzlərində təcrübədən keçmiş hədəf oturub özünü bilən adamlar, riyaziyyatçılar, riyaziyyat müəllimləri otursunlar, fikirləşsinlər ki, bax bu kitab, bu kitab, bu kitab, bu kitab, bunlardan hansı bu 10 dəfə təkrar nəşr olunub. Bunu 80 dəfə təkrar nəşr ediblər. Qoyurlar qabağına, daha uyğun olanını seçib onu tərcümə edirik, adını da yazırıq üstündə, icazəsini alıb, nəşr edirik, tamam, bitdi, getdi. Zatən biz onun üstə kitabı yazanda oradan-buradan götürüb edirik də. Köçürtmə faktoru olmasın deyəndə onda nəyinsə yerini dəyişirik, mahiyyət, məntiq itir, filan edir, bəhmək üçün özümüzə əlavə yük edirik. O, yenə də həmin o artıq materiallardan azad olmağın bir yoludur. Çünki orada oturub baxıblar. Mən yadıma salıram, uşaq vaxtı, məktəbdə oxuyan vaxtı, orta əsrlər tarixi nağıl kimi oxunurdu. Amma o qədər nağıl kimi oxu. Mən özüm tarixçiyəm də, indi mən belə-beləs başqa cür çıxmasın ki, yaxşı dərsliklərimiz də var, ancaq ki, material çox olduğundan həmin o uşağın belə də imkanları, əqli imkanları onu hamısını eyni dərəcədə əxs eləməyə imkan verir. Burada bir məsələ. Təşəkkür edirəm, buyurun, sizə fikrinizi bildirin, daha sonra yekunlaşdıraq. Bu nəzəri materiallarla güclənmə faktdır. Mən bir nümunə gətirəcəm. Məsələ, biz filologiya ixtisası üzrə tələbələrimizi orta məktəbə pedaqoji təcrübəyə göndəririk. Qaydandan sonra onların bir xeylisi etiraf edir ki, müəllim, biz bu ali məktəbdə öyrəndiyimiz materialların xeyli hissəsi bizim köməyimizə çatmadı. Orta məktəbdə daha sadə materiallardır filan. Deməli, bu nə deməkdir? Təhsil sistemində xeyli islahat getdi. Bax, bakalavr pilləsi var, magistratura, doktorantura. Deməli, təhsil standartlarını, proqramları sadələşdirmək lazımdır. Bu sadələşdirmək elmə sevgi yaradacaq. Elm praktikaya xidmət eləmirsə, o elm nəyə lazımdır? Əlbəttə. Ona görə biz orta məktəbdə də şagirdlərimizi çox yükləyirik. Gəlin, açıq deyək. Bax, mənim özüm də baxıram da, indi evdə görürəm. Bax, tarix fənni də, Azərbaycan dili də, ədəbiyyat da, hələ mən humanitar sahənin adamıyam. Nə qədər ağırdır. Hərdən fikirləşirik ki, biz orta məktəb bu şagirdini alim mi hazırlayacaq? Axı, bu hələ ali məktəbə girməlidir, sonra bunun hələ pillələri var. Biz bunları asanlaşdırmalıyıq, sadələşdirməliyik. Bilirsiniz, o qalaq-qalaq kitab uşaqların gözünü qorxudur. Ali məktəbdə deyilədir. Ona görə mənə ilə gəlir ki, proqramlar sadələşməlidir, asanlaşmalıdır. Praktikaya gedən nəzəri biliklər öyrədilməlidir. Bu, elmə həm də bir sevgi yaradır. Təşəkkür edirəm, Qulmam, sizin fikrinizi eşidək. Müəllim artıq hər şeydən əvvəl müəllim olmalıdır sözün əsr mənasında. Uşağa sevgi ilə münasibət bəsləməlidir, bacarmalıdır. Və belə deyək, biz Amanaşvilin sözü ilə desək, bildiklərini buradan yox, buradan verməyi bacarırsa o müəllimdir. Və təbii ki, müəllim bugün fərqli səriştələrə malik olmalıdır, fərqli praktik bacarıqlara malik olmalıdır ki, belə deyim, auditoriyanı öz arxasınca apara bilsin, gənclərimizi Azərbaycanın, belə deyək, neft ölkəsindən təhsil ölkəsində çevrilməsi yolunda olan hədəflərimizə çatmasında
uğur qazana bilsin. Təşəkkür edirəm hər birinizə, hörmətli qonaqlar. Studiyaya gəldiniz, öz fikirlərinizi bildirdiniz. Əziz tamaşaçılar, 5 oktyabr Beynəlxalq Müəllimlər Gününə həsr etdiyimiz günün nəbzi verilişinin bugünkü qonaqları Azərbaycan Dövlət Pedaqoji Universitetinin rektoru Cəfər Cəfərov, Azərbaycan Dövlət Pedaqoji Kollecinin direktoru Qulu Novruzov, filologiya elmləri doktoru professor Bulutxan Xəlilov və əməkdar müəllim Ələddin Məmmədli idi. Biz qeyd etdiyimiz kimi 5 oktyabr Beynəlxalq Müəllimlər Günü və ümumilikdə Azərbaycanın tədris sistemi barədə ətraflı fikir mübadiləsi apardıq. Buraxılışımız isə ümumili lider Heydər Əliyevin müəllimlərlə bağlı dediyi bir fikirlə, bir statla tamamlamaq istərdik. Ümumili lider demişdi ki, mən sadə Azərbaycan vətəndaşıyam, bundan yüksək ad yoxdur, amma bundan da yüksək ad müəllimlikdir. Əziz müəllimlər, bir daha sizi təbrik edirik, salamat qalın, görüşmək ümidi ilə deyirik.